vaxtınız xeyir, problem efirdədir. Sizin şikayetleriniz əsasında çıxdığımız bu yolda bələdçimiz isə məktub və ismarışlarınızdır. Poçt ünvanımız Bakı şəhərinin Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221-dir. Bu ünvana göndərdiyiniz məktubda həm ətraflı izahını verdiyiniz problem, həm də sizinlə əlaqə vasitəsi, yəni telefon nömrəniz mütləq göstərilməlidir. Qaynar xəttimiz olan 055-510-0202 də xidmətinizdədir. Bu nömrəyə göndərdiyiniz şikayet həm mətin, həm də video formatında ola bilər. Beləliklə başlayırıq. Bugün Vətən Müharibəsi şəhidi Knyaz Orucovun anım günüdür. Problem verilişi olaraq həm şəhidimizin xatirəsini anmış, həm də onun ailəsinin problemini işıqlandırmışıq. Bəs bu ailənin ev problemi nə zaman həllini tapacaq? Bunu izləyəcəyiniz sujetdən biləcəksiniz. Vətən Müharibəsi şəhidi Knyaz Nurəddin oğlu Orucov. Bugün onun şəhadətə yüksəldiyi gündür. Sentyabrın 27-sində işğal altında olan torpaqlarımızın azadlığı uğrunda başlayan müharibədə Knyaz da iştirak edir. Belə ki, o həmin vaxt ordu sıralarında həqiqi hərbi xidmət keçirmiş. Üç bacının bir qardaşı olan şəhidimiz atasını erkən yaşlarından itirib. Ailə üzvləri onu ata əvəzi kimi görürmüşlər. Axı Knyaz bütün evin ağırlığını öz çiyinlərində daşıyırmış. Həm oxuyur, həm də işləyir, ailəsinə çörək pulu qazanırdı qəhrəmanımız. Həm oxuyurdu, həm işləyirdi, şadlıq sarayında asistant işləyirdi. Yetimçiliklə böyük, atasız, 6 yaşından atasını itirdi. Çox qapalı uşağıydı. Yəni, içində hər şey içəri, yəni, qapalı saxlayırdı. Yəni, soruşurdu, Knyaz, istədiyim var mı? Demirdi heç nə. Yəni, deyirdi, Knyaz, sənin toyunda əxlarla oynayacağım. Knyaz müharibədə rabitəçi kimi xidmət edir. Döyüş dostlarının dediklərinə görə o cəsur, qorxmaz, döyüşkən bir əsgər imiş. Təsadüfi deyil ki, onun döyüşlərdə göstərdiyi qəhrəmanlıqlar Ali Baş Komandan tərəfindən qiymətləndirilib və Knyaz Orucov şəhadətindən sonra vətən uğrunda və Füzulinin azad olunması uğrunda medalları ilə təltif olunub. Canlarından, qanlarından keçdilər torpağımızdan, torpağımız uğrunda. Qanları bahasına getdilər vətənpərvər. Vuruşdular, torpaqlarımızı geri qaytardılar. Allah hamısını rəhmət eləsin şəhidlərimizə. Fəxr edirəm oğlumla ki, elə vətənpərvər oğul böyütmüşəm. Vətən uğrunda canından keçdi. Ana və bacılarını çox sevən, onların qayğılarını çəkən bir ailədə tək kişi olaraq bütün problemləri həll etməyə çalışan şəhidimiz doğmaları ilə 9 ildir ki, kirayələrdə yaşayırdı. 19 yaşında həqiqi hərbi xidmətə yollananda bir gənc kimi Knyazın qəlbində böyük arzuları var idi. Anası və bacıları üçün ev qursun. Deyir, işləyəcəm özüm, qazanacağım, özüm ev eşiyə eləyəcəm anama, anam kömək olacağım. Yəni, anamın kirələrdə qoymayacağım qalsın, yəni, ev işi eləyəcəm. Əskər həyatını başa vurduqdan sonra hərbçi olmağı arzulayırdı Knyaz Orucov. Azərbaycanın sərhədlərini qorumaq barədə düşünürdü. Lakin əcəl imkan vermir. Füzulidə gedən döyüşlərdə snayper gülləsinə tuş gələn Knyaz qəhrəmancasına həlak olur. Dövlətimiz tərəfindən də diqqət göstərilən Orucovlar ailəsinin bir istəyi var. Deyirdi ki, mən hərbi xidmətimi qutarandan sonra dayı qalacağım, orada işləyəcəm, hərbisi olacağım. Dedim ona da Allah xeyir versin, uğurla hərbi xidmətini başa yetir, ondan sonra da onu işləyəcək. Və həmişəki, həmişə deyirdi, çalışqan idi, işləyirdi, deyirdi ki, işləyim bacılarım üçün, anam üçün neçə ildir kirədə oluruq, biz 9 ildir kirədə oluruq, gəlim ondan sonra ev alaq. Sağ olsun vətənimiz, devlətimiz, adiyyəti qurumlar sağ olsunlar, gəlib maraqlanırlar problemlərindən. Ancaq yenə mən də xahiş edirəm ki, bu ailə 9 ildir kirədə yaşayır. Bunların ev problemini tezliklə xahiş edirəm həll etsinlər. Ailənin yaşayış yeri ilə bağlı probleminin nə zaman həll olunacağını öyrənmək üçün biz də öz növbəmizdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Sosial Xidmətlər Agentliyinə müraciət etdik. Oradan bizə bildirildi ki, Dürdanə Orucova Gəncə Şəhər İcra Hakimiyyətində 12 aprel 2021-ci il tarixindən 2 nəfər ailə tərkibi ilə mənzil növbəsinə dayanıb.
vətəndaşın mənzil təminatına növbəllik qaydasında baxılacaq. Qeyd edək ki, 2021-ci ilin planı üzrə artıq 1650 mənzil şəhid ailələri və müharibə əlillərinə, habelə vətən müharibəsi qəhrəmanlarına verilib. Ümumilikdə isə indiyədək bu kateqoriyadan olanlara 11.000-ə yaxın mənzil və fərdi ev təqdim olunub. İnanırıq ki, yaxın zamanlarda bu siyahıda Orucovlar ailəsinin də adı olacaq. Xətai rayonu Məhəmməd Hadi küçəsinin sakinləri də problemə müraciət edənlər arasındadır. Onlar qonşuluqda yerləşən avtoyuma məntəqəsindən şikayətçidirlər. Şikayətçilər iddia edir ki, adı avtoyuma olan müəssisə başqa xidmətlər də göstərir. Elə bu da sakinləri təngə gətirib. Əməkdaşımız İlkin Abbas deyilən yerə gedib, hər şeyin əslində necə olduğunu öz gözləri ilə görüb. İlkinin sujetini təqdim edirik. Bu sakinlərin qarşı durmasına səbəb nədir? Onlar niyə mübahisə edir? Bunlar barədə birazdan danışacağıq. Hələlik bir-birinə can deyib can eşidən, söhbətgaha toplaşan qonşulardan söhbət açaq. Paytaxtın Xətai rayonu Məhəmməd Hadi küçəsində yaşayan qonşular hər axşam işdən sonra bura toplaşır, günün yorğunluğunu burada keçirirlər. Burada kimi nərd oynayır, kimi nəvələri ilə vaxt keçirir. İlk baxışdan problemsiz, qayğısız görünən bu sakinlərin gününü qara edən bir problem var. O problem də nə olsa yaxşıdır? Avtoyuma. Bəli, bir avtoyuma məntəqəsi xeyli müddətdir burada yaşayanlara olmazın problemlərini yaşadır. İndi sizdə bir sual yarana bilər ki, bir avtoyuma məntəqəsi nə kimi problemlərə yol aça bilər? Qonşularla söhbətimiz zamanı öyrəndik ki, sən demə avtoyuma kimi fəaliyyət göstərən obyektdə heyvan kəsimi belə həyata keçirilir. Təbii ki, bu müsahiblərimizin səsləndirdiyi iddialardan sadəcə biridir. Problemlər saymaqla qurtaran deyil. Obyekt həm də xalçoyuma kimi fəaliyyət göstərir. Məhəllədə tıxacın yaranması Aslında da səbəb avtoyuma məntəqəsidir. Bunu biz yox, həm söhbəti olduğumuz qonşular deyir. Siyahını hələ davam etdirməkdə olar. Birdən qapını bağlayırlar, içəridə heyvan kəsirlər. Qapı açılanda görürsən ora qandır. Bir gün elə qan yuyurlar orada. Oradan keçid mümkün deyil. Maşınlar yığılır ora, yolda darız qaldı. Səni inandıram, et, uşaqla, qadınla oradan keçmək mümkün deyil. Ana var, bacı var, oğul var, uşaq var, körpə var, böyük var. Görsən, göndərirsən ora, magazinə keçə bilmirlər. Üstləri, başları batır, gəlirlər oradan bəri, xlorla. Soruşsa, niyə belə? Bəs orada maşın yuyanda üstümüzə töküldü. Keçəndə ayağımız batdı. Avtoyumanın yaratdığı problemi ən çox odur ki, tıxac yaradır. Sakinlər nə həyətə girə bilir, nə qaraja girə bilir. Ondan sonra... Orada yuyulan, maşın yuyan zaman çıxan toz, torpaq, ondan sonra nə bilim, suyun tozları, hamısı dağılır cəmaatın üstünə, dərmanlı su. Moykanı gətirib binan qabağına salıblar. Oradan gedən anamız, bazımızdır, əziyyət çəkirlər, olmaz bu. Buna biz hamımız narazıyıq. Qarşı tərəf, yəni obyekt sahibi Elmar Qaraxanov qonşuların səsləndirdiyi bütün ittihamları rədd edir. O deyir ki, obyektdə antisanitar vəziyyətin olmasından söhbət belə gedə bilməz. 10 ildir bu işdir, bu möhkələ, amma burada yenə deyirəm ki, 3 ildir yaranıb profka. O 3 il, o təmirlər orada olmasa, burada profka olmaz. Qaldı ki, burada hamısı özü burada indi axsaqqal 1-2 nəfər ola bilər, yenə deyirəm ki, kimsə narazılıq edə bilər. Təbii ki, hər iki tərəf məsələyə öz pəncərəsindən baxdığı üçün elə öz prizmasından da haqlı olduğu məqamları axtarır. Belə olan halda biz də ərazi üzrə cavabdeh qurum Xətai rayon icra hakimiyyətinə müraciət etdik. İcra hakimiyyətinin İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdiri Pənah İmanov problemin dərhal nəzarətə götürüldüyünü və qısa zamanda sözügedən əraziyə baxış keçiriləcəyini bildirdi. Məhəmməd Hadi küçəsi 130 ünvanda sakinlərin şikayəti ilə əlaqədar olaraq bildirim ki, yerinə dərhal əməkdaşlarımız tərəfindən baxış keçiriləcəkdir, araşdırılacaqdır və əlbəttə ki, lazımi tədbirlər görüləcəkdir. Çox təəssüflər olsun, bəzən görsən ki, sahibkarlar tərəfindən öz rahatlılığını təmin edir, amma digərlərin isə deyək ki, maneçilik törədir və əlbəttə ki, bununla əlaqədar həmin sahibkarla da lazımi tədbiri, söhbətlər aparılacaqdır və çalışacaq ki, tez bir zamanda və həmin vətəndaşların belə deyək də, xahişlərini, şikayətlərini araşdıraq və tədbirlər görək.
İnanırıq ki, bu məsələdə bina sakinlərini də narahat edən problemlər nəzərə alınacaq. Çünki istənilən halda heç kim yaşadığı ərazinin yaxınlığında belə bir problemlərin yaşanmasını istəməz. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərməkdə davam edə bilərsiniz. Görüşmək ümidi ilə, hələlik.